Abituriyentlərdə və şagirdlərdə müşahidə etdiyim bir problem var. Demək, aqreqat halların bir-birinə çevrilməsini ad qoya bilmirlər. Məsələn, bərkdən mayeyə, mayədən qaza keçmə nə deməkdir? Onun üçün biz həyatda gördüyümüz bərk maddə kimi buz, maye kimi su, qaz kimi su buxarını göz önündə canlandırmalıyıq. Ona əsasən ad qoymalıyıq. Məsələn, buzun suya çevrilməsinə biz nə deyirik? Ərimə deyirik. Demək ki, bərk maddənin də mayeyə çevrilməsi ərimə prosesidir. Suyun buxara çevrilməsi nə zaman olur? Qaynama zamanı. Demək, mayenin qaza çevrilməsi qaynama prosesidir. Mayenin qaza çevrilməsi qaynama prosesidir. İndi bunun əksinə baxaq. Suyu buz halına keçirmək üçün nə edirik? Dondururuq. Bu proses geriyə gedirik. Demək, su donanda bərk hala keçir. Demək ki, mayenin bərk hala keçməsinə donma deyirik. Aha. Buxarın suya dönüşməsi, bu düzdür, bunu həyatda çox işlətmirik. Kondensləşmə prosesidir, kondensasiya. Demək ki, qazın da mayeyə çevrilməsinə biz kondensasiya deyəcəyik. Bu şəkildə bunların adlarını yalnız həyatda gördüklərimiz əsasında prosesin adını qoymalıyıq. Bu sol tərəfdə həmin proseslər bir də yazılı şəkildə verilmişdir. Kitabımızın səhifəsində 10-cu səhifədədir.